Maraqlı söyləmişkən bir maraqlı qonağımız var. Təqdim eləmək istəyirəm o qonağımı sizə. Azeristar televiziya müsabiqəsinin qalibi. İştirakçısı yox. Azeristar televiziya müsabiqəsinin qalibi. Çox gözəl bir xanım var. Gözəl xanım. Biz ona gözəl can da söyləyirik. Çox istədiyimizə görə. Belə deyək də Samir canı. Tutaq ki, blanket can. Amma can o mənadadır ki, yəni çox istədiyimiz. İnsanlar bir-birinə müraciət edəndə deyirlər can, nə bilim, başıma dönüm, qurban olum. Biz o xanıma deyirik gözəl can. Yəni çox istəmək mənasında bir anlama gəlir. Gəlsin gözəl və gözəl ifası ilə davam edək. Sabahınız xeyir. Buyurun gözəl. Hoş gəlmişsən verilişimizə. Sabahınız xeyir. Mən də hər birinizi salamlayıram. Sizlərdən efirdən, yəni efir arxasında olan bütün tamaşaçılarımı salamlayıram və gözəl bir ritmik mahnı gəlir. Gəlsin, gəlsin.